Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Xırdalanın mərkəzi Heydər Parkının qarşısı elit bina Abşeron City MTK-ya məxsus binada bir dənə təmirli mənzil çəkib sizə təqdim edirəm. Mənzil super təmirlidir. Qonaq otağıdır. Ümumi sahəsi 66 kvadrat, 3 otaqlı mənzildir. Bir dənə fikir ver, dizaynına fikir ver. Hər yeri işıqlı, qəşəng. Evin ab havası superdir, çox əladır. Qonaq otağı bu formada qəşəng, geniş, dizaynı belə. Burada mətbəx yaradılıb. Yəni ayrı formadadır. Keç bir dənə bura. Oradan da bax, mətbəx burada qapısı da var. Bağlayırsan bu formada. Bağladın. Pərdəsini də çəkirsən, adden. Qəşəng. 66 kvadrat 3 otağa düzəlmə. Təmir superdir. Dizayn əladır. Mənzilin giriş hissəsidir. Qəşəng bahalı materiallardan istifadə olunub. Güzgülü dekordan istifadə olunub. 2 dənə ayrı yataq otağı var. Parketdir, bahalı parketdir. Listuruna bax, qəşəng burada dəniz anası var. Bu partlayacaq. Sanuzelə bax, qəşəng, səliqəli. 66 kvadrat 127 min manat. Real alıcıya endirim olunacaq. Bu da mənzilimizin ikinci yataq otağı. Bu yataq otağından eyvana çıxış var. Yer Xırdalanın mərkəzi, Heydər Parkının qarşısı 66 kvadrat yüksək səviyyədə təmir olunmuş 3 otağa düzəlmə bir mənzil. Proyekt əladır, təmir əladır, qiymət də əla bir qiymətdir. Real alıcıya endirim olacaq. Əsas odur, buyurursan, gəlirsən evə baxırsan, yerindəcə endirim olacaq. Əlavə sual olarsa profildə qeyd olan nömrəmizdə əlaqə saxlaya bilərsiniz.